Ermənistan'da 44 günlük müharibədən sonra revanşist çıxışları ilə yadda qalanlar arasında keçmiş müdafiə naziri Seyran Ohanyan da var. Əli minlərlə günahsız Azərbaycanın qanına batan bu cəllad Ermənistan parlamentində revanşist bəyanatlar verməklə məşğuldur. Eyni zamanda Paşinyanın sərt tənqidçisi rolunda çıxış edən Ohanyan gül müqaviləsinin bağlanmasının qəti əleyhidarıdır. Belə ki, bu gün Ohanyan parlamentdəki çıxışında bildirib ki, Nikol Paşinyanın çıxışları təkcə özünə deyil, həm də Azərbaycan Prezidenti İlham Əliyevə haqq qazandırmaq cəhdlərinə bənzəyir. Ohanyan hesab edir ki, yaranmış situasiyada ölkə hakimiyyəti vəziyyəti tam qiymətləndirməli və təhlükənin neytrallaşdırılması üçün təsirli addımlar atmalıdır. Onun fikrincə, hakimiyyətin hazırki hərəkətləri indiki təhdidlərlə qeyri-mütənasib və bu hətta ölkə daxilində də hiss olunur. Ohanyan bildirir ki, ordu hissələrini sürətlə təchiz etmək və ordunun imkanlarını gücləndirmək əvəzində hakimiyyət polisləri geyindirir. Bütün hazırlıqlar ilk növbədə orduda aparılmalı, ölkənin bütün potensialı döyüş qabiliyyətinin gücləndirməsinə və artırılmasına yönəldilməlidir. Bu proses təkcə Ermənistanın özündə deyil, dost ölkələrdə də müntəzəm hərbi təlimlərə paralel getməlidir. Hakimiyyətdə olduqları müddətdə Azərbaycanla sərhəddə keçilməz müdafiə səddi yaradan, Ermənistan silahlı qüvvələrinə rəhbərlik edən Ohanyan yaxşı anlayır ki, regionda vəziyyət çoxdan dəyişir və Ermənistanla indi hesablaşan belə 44 günlük vətən müharibəsində Qarabağdan qaçanlar arasında öncülərdən olan keçmiş müdafiə nazirinin dediklərini isə zərrə qədər belə əhəmiyyət verən yox. Azərbaycanın regionda yaratdığı yeni reallıqla hər kəs barışmalıdır.